Cəmiyyətdə, ailədə qadınlara qarşı olan münasibət. Qadını rahatsalmaq mümkün deyil. Yəni, gülməyəcək də bu. Aşağılayıcı baxıcı. Qadın evinin xanımı olmaq istəyir. Qadını özü qədər başa düşə, heç özü də başa düşmür özünü. Sərt təpki. Yersiz qadağalar və bundan əziyyət çəkən qadınlar. Əksər kişilər oturub evdə işləmirlər. Əgər kişini qazana bilmirsə, başına vurursa o qadın qadın deyil. Qazananın hörməti olmayan qazandan yediyin haram olacaq. İmkan verin, xahiş edirəm. Qadına necə səadət vermək olar, bunu başa düşmürlər. Elin sözündə saat 14:40-da. Sən oğlun narkoman idi, valla sən qızı alana qədər yaxşı idi. Xəyanətə dözürlər. Haradasa belə cahil deyək yəni. Ana da çağır, ata da. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti.